Teleaparıcı Aytən Səfərova xəstəxanaya yerləşdirilib. Bir müddət əvvəl koronavirusa yoluxan aparıcı müalicəsini yeni klinika tibb müəssisəsində davam etdirir. Hərarəti 39 dərəcəyə qədər yüksələn aparıcının səhhətində irəliləyiş olmadığı üçün aprelin 5-dən klinikaya yerləşdirilib. Qeyd edək ki, Aytən Səfərova bir müddət əvvəl Instagram hesabında paylaşım edərək koronavirusun müalicəsi üçün dərmanların baha olmasından şikayətlənmişdi.